Türkiyənin Malatya şəhərində fevralın 6-sında baş vermiş zəlzələnin təsirindən uçub dağılan binanın altında qalan azərbaycanlı tələbələrdən biri Şahin Verdiyevin cənazəsi Gəncə şəhərinə aparılıb. Cavadxan qəsəbəsində Şahin Verdiyevin yaşadığı evdə vida mərasimi keçiriləcək. Tələbə bugün torpağa tapşırılacaq. Xatırladaq ki, fevralın 6-sında ocağı Türkiyənin Kahramanmaraş şəhərinin Pazarcıq rayonu olan 7,7 magnitudalı və 9 saat sonra episentri eyni şəhərin Elbistan rayonu olan 7,6 magnitudalı 2 zəlzələ olub. Güclü yeraltı təkanlardan sonra bölgədə 6,6 magnitudaya dək yüzlərlə aftershock qeydə alınıb. Təbii fəlakət Türkiyə və Suriyada böyük dağıntı və minlərlə itkiyə səbəb olub. İki zəlzələ nəticəsində 35418 nəfər ölüb, 105505 nəfər yaralanıb, hazırda 13208 yaralının müalicəsi xəstəxanalarda davam etdirilir. Malatya şəhərindəki İnönü Universitetinin tələbələri Samir Quliyev, Şahin Verdiyev, Hümam İsmayıllı və Gündüz Nəzərzadənin meyitləri uzun müddətli axtarışlardan sonra fevralın 14-də tapılıb.